sarı xəbərdarlığa uyğun olaraq Bakıda və Abşeron yarımadasında külək güclənib. Neft daşlarında dalğanın hündürlüyü 2,5 metrə çatıb. Ara bir güclənən şimal-qərb küləyi axşam mülayimləşəcək. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, yağmursuz keçəcəyi gözlənilir. Rayonlarda da hava əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var.